بسم الله الرحمن الرحيم مرحمتلي ورحملي اللهم أضيلة Əziz izləyicilər, dinimizin saflığını təhlükə qarşısında qoyan amillərdən biri xurafat və mühmatlardır. Təsadüfi deyil ki, dini dəyərlərimizi tənqid edənlər dəlil kimi məhz müsəlmanlar arasında geniş yayılmış xurafatları misal çəkir. Bunları İslama nisbət edir, dinimizi gözdən salmağa çalışırlar. Problem bundadır ki, müsəlmanlar arasında xurafatlara iman bəsləyənlər də az deyil və Quranda vacib sayılan əməllərə bu xurafatlar qədər riayət etmirlər. Xurafatlara inanmaq demək olar ki, həyatımızın bütün sahələrində özünü göstərməkdədir. Doğulduğumuz andan ömrümüzün sonuna dək bu xurafatlar kabus kimi bizi izləməkdədir. Məsələn, ulduz falı, qapının arasında görüşməyin bədliyi, qara pişik və s. kimi xurafatlarla gündəlik həyatımızda tez-tez qarşılaşırıq. Lakin hər yerdə olduğu kimi bu xurafatlar arasında birinci sırada yer alanlar da var. Xurafatlar içində birincilik, üzərlik, gözmuncuğu, atnalı və dağdağan ağacına məxsusdur. Nədənsə onların insanı bədnəzərdən qorumasına inam digərlərinə nisbətən daha çoxdur. Uşaq anadan olanda, ilk addımını atanda, məktəbə və universitetə gedəndə ilk görülən iş üzərlik yandırmaq, sonra da gözmuncuğunu yaxud da dağdağan taxmaqdır. Atnalı isə güya ki evimizi bədnəzərdən qoruyur. Adətə görə onu evlərimizin qapısı üstündə, göz qabağına vururuq ki, görənlərin bədliyini aradan götürsün. Deyirlər güya, üzərlik yandırıb hamının başına dolandırılmalıdır. Kimin başına dolandırılmazsa, bədnəzər onu tutar. Hətta gözmuncuğu hərdən bədnəzərin ağırlığına dözməyib sınır. Doğrudur, gözləymə haqdır. Bu, hədislərdə sabitdir. Ancaq bunun müalicəsi üzərlik yandırmaq, atnalı bağlamaq deyil. Peyğəmbərimiz ona Allahın salavatı və salamı olsun, bizə öyrətdiyi duaları oxumaqdır. Allahın elçisi, bədnəzər qorxusu ilə yaşayan insanlara Allah bərəkət versin deməyi, maşallah ifadəsini dilə gətirməyi və Quran-ı Kərimdən Fələq və Nəs surələrini oxumağı tövsiyə etmişdi. Təəssüflər olsun ki, bəziləri bu duaları etmək əvəzinə qorunma tədbirləri olaraq uşaqlara, ev, dükan, avtomobil və s. kimi əşyalara gözmuncuğu, atnalı, üzərlik otundan hazırlanan boyunbağlar taxırlar. Üzərliklə uşaqlara qurt, ayı, qartal, leylək kimi heyvanların diş, dırnaq və sümüklərindən düzəldilən gözmuncuqları taxılmaqdadır. Beləcə nəzərin təsirindən qorunacaqlarına inanmaqdadılar. Bir çoxları isə üzərlik otu yandıraraq dumanı ilə tüstülənməkdədir. Bütün bunların İslamla heç bir əlaqəsi yoxdur və xurafatdır. Doğrudur, nəzər və təsiri inkar edilməz bir həqiqətdir. Ancaq bundan qorunmaq yollarını Peyğəmbərimiz bizə fərqli şəkildə öyrətmişdi. Allah Rasulu belə buyurmuşdu. Nəzərdən Allaha sığının. Çünki nəzər göz dəyməsi haqqdır. Bu barədə kanalımızda xüsusi bir video çarx hazırlanmışdı. Həmin video çarxı izləməyi sizə tövsiyə edirik. 13 rəqəmi və tək səbir gətirməyin nəhs olması, yəni uğursuzluq gətirməsinə inam da geniş yayılan xurafatlardandır. Heç bir İslam qaynaqlarında 13 rəqəminin uğursuzluğu haqqında bir məlumat yoxdur. Nəinki 13 rəqəminin uğursuzluğu, ümumiyyətlə İslamda uğursuzluq deyə bir anlayış yoxdur. Bu inanc digər dinlərdən keçən batil bir inancdır. Təksəbir məsələsi isə biraz fərqlidir. Bu inancın kökü cahiliyyə dövrünə gedib çıxır. O dönəmlərdə dindən, imandan xəbəri olmayan cahil ərəblər təksəbir gətirərkən sətri mənada itə getsin. Xoşlamadıqları adama isə özünə getsin. Yəni, xalq arasında işlətdiyimiz öz başını ye deməyi söyləyərdilər. Lakin Peyğəmbərimiz, ona Allahın salavatı və salamı olsun, asqıran kimsənin əlhəmdülillah deməsi imandandır, deyərək onu yaxşı mənaya yozmuş və beləliklə bunu insanların işləri ilə heç bir əlaqəsinin olmadığını bildirmişdi. Amma nədənsə çoxumuz hələ də təksəbir gətirdikdə Allaha şükür etmək əvəzinə bir işə başlamaq istəmir, dayanıb gözləyirik. Bundan əlavə, bıçaq, sabun, qayçı kimi şeyləri əldən elə verməyi uğursuzluq saymaq, türbələrdə, ziyarətgahlarda şam yandırmaq, bu kimi yerlərdə bitən ağaclara niyyət tutaraq əski və bez parçaları bağlamaq, qəbirlərə qurban kəsmək, İslamı düzgün başa düşməmək deməkdir. Həftənin hər hansı bir gününü uğursuz saymaq, uşaqların üstünə nəzər muncuğu taxmaq və bu muncuqlardan şəfa ummaq da İslamı düzgün anlamamaq deməkdir. Əziz izləyicilər, bütün bu və bunlara bənzər inanclar dinimizdə heç bir əsli olmayan, Allah və Rasulunun
xoş qarşılamadığı batil inanclardır. Hətta bunların bir qismi, Allah qorusun, insanı küfrə belə düşürər. Uca Allah, şərəfli kitabımız Quran-ı Kərimdə belə buyurur. Rəbbindən sənə vəhy olunana, Qurana tabi ol. Allah şübhəsiz ki, nə etdiklərinizdən xəbərdardır. Digər bir ayədə isə belə buyurulur. Əgər sənə şeytandan bir vəsvəsə gəlsə, fəsad toxunsa, Allaha sığın. Şübhəsiz ki, Allah hər şeyi eşidəndir və biləndir. Bu ayələrdən də başa düşüldüyü kimi, müsəlman yalnız Allaha güvənməli, yalnız ona sığınmalı, ona qulluq edib və yalnız ondan yardım istəməlidir. Cəmiyyət arasında geniş yayılan xurafatlardan biri də yas mərasimləri ilə bağlıdır. Hüzün sahibi yaxınını itirməsi ilə bərabər başsağlığı verməyə gələnlərin dırnaqarası xəcalətindən çıxmağın qayğısı ilə yüklənir. Bilmir ölüsünün, yoxsa qənd, çay, ət pulunun dərdini çəksin. Halbuki İslamda təmtəraqlı yas süfrəsi açmaq, 7-40 cümə axşamları, il dönümü mərasimi keçirməyin heç bir yeri yoxdur. Necə ki, Həzrət Əlinin bu barədə bir sözü var. 3 gündən sonra başsağlığı vermək, hüzün sahiblərinin dərdini təzələməkdir. Hətta nəinki hüzün sahibi kimsənin süfrə açıb ehsan verməsi, tam əksinə, hüzün sahibinə yemək aparılmalıdır. Necə ki, Cəfər Təyyar şəhid olduqda Peyğəmbər Allahın ona salavat və salamı olsun buyurmuşdu. Cəfərin ailəsi üçün yemək hazırlayın, çünki onlar belə vəziyyətdə yemək pişirə bilməzlər. Xatırlatma olaraq qeyd edək ki, kanalımızda yasda ziyafət vermək, 40 keçirmək, İslam dinində yas mərasimlərinin necə olması ilə bağlı ətraflı video çarx mövcuddur. Həmin video çarxı da izləməyi sizlərə tövsiyə edirik. Həmçinin xurafatlardan qəbirlərə dua etmək. İslamda dilək və istəklər sadəcə Allaha ərz edilir. Allahdan başqasına sığınmaq və ondan qeyrisindən bağışlanma diləmək doğru deyildi. Bəziləri dua etmək üçün türbələrə, ziyarətgahlara gedir. Kimisi də məzarlara əlini üzünə sürtməkdə, türbələrin divar və pəncərələrini öpməkdədir. Bu hərəkətlərin hamısı yanlışdır və batildir. Dua etmək üçün qəbr üstünə, ziyarətgaha, pirə getməyə gərək yoxdur. Qəbirdə yatan ölülər insanların diləklərini yerinə yetirə bilməzlər. Qəbirlər ölümü düşünmək, axirəti xatırlamaq və insanın hansı mövqedə olursa olsun bir gün gəlib məzarda yatan kimi torpaq olacağını görmək və ibrət almaq üçün ziyarət edilir. Bundan başqa yerinə yetirilən davranışlar xurafatdır. Ekranda gördüyünüz video şərhləri izləməklə qəbirləri ziyarət edən nə etməlidir? Hansı duanı oxumalıdır? Ölüyə Quran oxumaq olarmı? İlk şirk necə yaranmışdı? Qəbirlərə dua etməklə ilk şirk arasında fərq varmı? Və s. kimi mühüm suallara cavab tapmış olacaqsınız. Əziz izləyicilər, dinimizi təhrif etmək istəyən bəzi qüvvələr ona bəzi xurafatlar qarışdırmaq üçün hər zaman durmadan çalışmışlar. Xüsusilə münafiqlər və xristiyan misionerlər tərəfindən planlı bir şəkildə dinə əlavə edilməyə çalışmış və bunda da olduqca müvəffəqiyyət qazanmışlar. Yalnız İslam düşmənləri deyil, bəzən dini yanlış anlayan bəzi müsəlmanlar da bu xurafatları sanki körükləmişlər. Zaman keçdikcə bu xurafatlar insanlar arasında dindənmiş kimi qəbul edilməyə başlamışdı. Digər xurafatlardan şam yandırmaq. İslamda məscid divarlarında, qəbir daşında, məzar daşında şam yandırılsın deyə bir əmr yoxdur. Bu adətən müsəlman türklərə məcusilərdən və xristianlardan keçmişdi. Baş daşında, məzar daşında şam yandıran insan oradakı ölüdən nə isə gözləməkdədir və ya onunla bütünləşdiyini, ya da onun yandırdığı işıqla həmdəm olduğunu düşünməkdədir. Bu, böyük bir xətadır və batil bir inancdır. İslama görə, insan ancaq Allaha sığınar. Ondan başqa varlıqlardan mədət ummaq, Allaha şərik qoşmaq deməkdir. Quran-ı Kərimdə belə buyurulur. Kim Allaha təvəkkül etsə, Allah ona kifayət edər. Əski bağlamaq. Əski bağlamaq adəti türklərin müsəlman olmamışdan qabaq mənsub olduqları dinlərinin batil bir inancıdır. Türklər müsəlman olduqdan sonra da bu adətlərin təsirindən qurtula bilməmişlər. Övliyə saydıqları insanların türbələrinə, orada bitən ağaclara ya da o yerdə olan bəzi qayalara əski bağlamaq surəti ilə köhnə adətlərini davam etdirmişlər. Halbuki belə bir adət İslamda yoxdur və xurafatdır. Qəbirlərdə qurban kəsmək. Bir kimsə nəzir etdiyi qurbanının yalnız Allah üçün nəzir etməlidir. Allahdan qeyrisinin adına qurban kəsilməz. İslamda bir məzara,
bir qəbirə və ya hansısa bir kimsənin adına qurban demək caiz deyildi. Çünki qurban vacib bir ibadət olduğuna görə yalnız Allahın rızası üçün və onun adı ilə kəsilir. Qəbirlərə qurban kəsmək adəti İslamdan əvvəlki Allaha şərik qoşan qövmlərin adətlərindəndir. İslam dini qəbirlər üzərində qurban kəsməyi qəti bir şəkildə qadağan etmişdi. Fala baxmaq. İslam dininə görə hansı şəkildə olursa olsun, fala baxmaq, baxdırmaq və falçıların söylədiklərinə inanmaq haram və xurafatdır. Uca Allah belə buyurur. Ey iman gətirənlər! Şərab da, içki də, qumar da, bütlər də, faloxları da şeytan əməllərindən olan murdar bir şeydir. Bunlardan çəkinin ki, bəlkə nicat tapasınız. Peyğəmbər ona Allahın salavatı və salamı olsun, kahinlərin və falabaxanların yanına gedən insanlar barəsində belə demişdi. Kim kahinin, falabaxanın yanına gedərsə və onun dediklərini təsdiq edərsə, artıq Muhammədə nazil edilmiş, Qurana küfr etmiş, onu inkar etmiş olur. Bu barədə də kanalımızda video çarx hazırlanmışdı. Həmin video çarxı da izləyərək bir çox məlumatları əldə edə bilərsiniz. Əziz izləyicilər, ümumiyyətlə, bu kimi əməllər heç vaxt İslamda olmayıb. Peyğəmbərimiz, Allahın ona salavat və salamı olsun, ona peyğəmbərlik verilən vaxtdan xurafat və öfmatçılığa qarşı daim mübarizə aparmışdı. O halda gəlin, biz də uca Allahın bu xalis haqq dinini düzgün öyrənək. Dinimizdə heç bir yeri olmayan xurafatları İslama qatmayaq. Həyatımızın bütün sahələrində xurafatlardan uzaq, həqiqi İslamı tətbiq edək.